Çərşənbə günü Polşa Respublikasının Azərbaycandakı səfirliyi və Azərbaycan Dövlət Turizm Agentliyi Azərbaycanda Polşa İrsi adlı turizm marşrutunu hazırlayıb təqdim ediblər. Marşrut Polşalı turistlər üçün nəzərdə tutulub və məqsəd ölkə qonaqlarını Bakıda Polşa memarları tərəfindən inşa edilmiş binalarla tanış etməkdir. Turistlər Azərbaycanın paytaxtından başqa Gəncə, Şamaxı, Zaqatala və Qusara da səfər edəcəklər. Azərbaycanda Polşa memarlığını araşdıran memar Elçin Əliyevin sözlərinə görə 19-cu əsrin sonları 20-ci əsrin əvvəllərində Polşadan 17 memar Bakıda 80-dən çox gözəl bina inşa edib. 19-cu əsrin sonuna 20-ci əsrin əvvəlinə aid olan Arnavut memarlıq dövrünə aid olan mənim arxivimdə 2061 bina haqqında məlumat var. Mən şəxsən onları fotolarını çəkmişəm. Təsəvvür edirsiniz, o dövrdə nə qədər binalar var idi, dikilmişdi Bakıya, 2061 və bilirsiniz, təəssüf ki, biz indiyə kimi cəmi 15-20% onların haqqında məlumat, o binaların haqqında dəqiq məlumatlar var. Kim sifarişçi olub, kim onların, kim binaların memarı olub, nə vaxta ki, o binalar dikilir. Və təsəvvür edirsiniz ki, nə qədər bizə hələ memarlıq, belə deyək, tarixçilərə iş var, biz onların mütləq o 80-75% qalan binaları mütləq haqqında məlumatları tapmalıyıq. Təqdimat mərasimində Polşa memarlarının Azərbaycandakı işlərindən bəhs edən filmin treyleri nümayiş etdirilib. Polşa səfiri və Azərbaycan Mədəniyyət Nazirinin müavini ölkəmizə səfəri planlaşdırılan Polşalı turistlərin sayı ilə bağlı Turanın suallarını cavablandırmayıblar. Marşrutu təqdim edən və təbrik nitqi ilə çıxış edən təşkilatçılar filmin treylerini nümayiş etdiriblər və tədbiri başa çatdırıblar. Jurnalistlərə daha çox məlumat almağa imkan verməyiblər.